ifadə etmək istəyirəm. Sizin yaxınlarınız torpaq uğrunda, vətən uğrunda həlak olmuş şəhidlik zirvəsinə yüksəlmiş. Allah bütün şəhidlərimizə rəhmət etsin. Salam, hər vaxtınız xeyir olsun. Əziz izləyicilər, Azərbaycan Respublikasının Prezidenti Cənab Ali Başkomandan İlham Əliyev şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqəti əbədi olduğu kimi Füzuli rayon icra başçısının da qayğı və diqqəti danılmazdır. Mən Vəliyeva Rübabə Hüseynqızı Cəmiyyət və İctimai Nəzarət İctimai Birliyinin rəhbəri olaraq İnforum Xəbər Portalının rəhbəri Azər Xudayaroğlu Kazımovla birlikdə əməkdaşlıq edərək şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqət göstərir və bu kimi ailələrdə oluruq. Belə ailələrdən biri də Füzuli rayonunun Covcuq qəsəbəsində, 5 saylı qəsəbəsində bizim şəhidimiz olan Cəfərov Elnur Cəmiyyət oğludur. Biz bugün ailəsini ziyarət elədik, ailəsindəyik. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Və mən bugünkü gündə cəmi şəhidlərimizin içində Elnur olmaqla onların bizim ən əziz bayramımız olan xalqımızın Novruz bayramını, bütün şəhidlərimizin Novruz bayramını, Qara bayram deyilən Qara bayramlarını təbrik edirəm. Bütün şəhidlər başda olmaqla onların ruhları qarşısında baş əyirik. Qara bayramınız mübarək olsun deyirik. Allah şəhadətinizi mübarək eləsin. Elnur balamız da onların içində. Allah cəmi şəhidlərə rəhmət eləsin, ruhları şad olsun. Cəmi qazilərimizə Allahdan şəfa dilərik. Və bugünkü gündə Azərbaycanımızda 44 günlük müharibə dünyanın heç bir yerində olmamış, heç bir yerində görsənilməmişdir. Allah Ali Başkomandanımıza can sağlığı versin və onun müzəffər əsgərlərini qorusun. Əsgər qardaşlarımız canları bahasına döyüşərək, vuruşaraq 30 ilə yaxın olan torpaqlarımızı, Qarabağımızı canlarından keçərək erməni terrorçularından, erməni işğalçılarından torpaqlarımızı azad etdilər. Allah rəhmət eləsin şəhidlərimizə və mən istəyərdim ki, bizim Elnurumuzun anasına söz verək.
Siz de çok sağ olun ki belə şahit ailelerin yada salıp gelmişsiniz. Allah size de var eylesin. Sağ olun. Çok sağ olun, teşekkür ederim. Bəli, bizim şehitlerimizin yanlarındakı bizim şehitlerimizdir. Ve ben istedim ki, bizim şehidimizin Elnurumuzun kardeşine vererek biraz Elnur hakkında danışsın. Ben Rafiq Elnur'un kardeşi. Bize döyüş sentyabrın 26 bize döyüş emri verildi. Bize Avuxanlı deyilen kat vardı. Bizi cəmləşməmiz oraydı. Cəmləşməmiz oraydı. Bize döyüş emri orada verildi. Elə Elnur orada gördüm axın səfər. Orada gördüm, özündən müqayyət ol. Deyir ki, məndən narahat ol. Son bir sözü bu oldu da. Yani başka görmədim. Deyir ki, biz sağda döyüşürdük. Onlar soldan getmişdi. İntas biz onlardan qabaqdaydı. Evlenci son söz oldu ki, məndən narahat olma. Özü də qadirdilər bu müharibədə, bu döyüşdə yaralanıb. Bax, bir dənə üzr istəyirəm. Demək, mən eşitdim ki, bəli, özü də qazidir. İstəyərdim ki, yəni, bu hardan vuruşmuşsunuz, hara kimi, yəni ki, istəyərəm ki, bu igidliyiniz barədə biraz danışasınız. Biz bu Qaraxanbəli istiqamətində döyüşə girmişdik, hal-hazırda orada döyüşürdük. Yəni, Elnur şəhid olmamışdan qabaqda. Deyib ki, 4 gündən sonra bizim bir biz kəşfət qrupu yox. Bizim bir qrupumuz, yəni orada uşaqlar dedi ki, bəs Elnur şəhid ol, zəng elədilər bana ki, Elnur şəhid ol. Dedim, heç nə. Onda şəhid eləb ki, neytralda qalmışdı, ortada qalanlar var idi, onları görmüşdüm, mən çıxardadıq. Dedim, ortada qalmayıb, dedilər ki, yox. Dedim, yəni qalıbsa deyin gəlir də, bizim bir qrup gəlsin, ora çıxardalım. Dedi, yox, narahat olmayın, gəlməyə teş yox, çıxarıb göndərmişik. Heç nə, Elnur şəhid oldu, həmin günü Elnur maşından aşağı düşəndə yolu düşdülər aşağı. Biz döyüşü davam edin, çıxmadım döyüşdən. Sonra bizim qrupun uşaqları dedi ki, yəni qardaşı şəhiddi, döyüşmə də. Bir neçə gün düzdür, döyüşdə oldum. Bir neçə gün döyüşü davam elədik. Dəfnə düşənmədim, yəni vaxt eləyib, yəni döyüşdən çıxmadım. Dedim, yəni döyüşsə çıxmaq yoxdur. Dəfnə gəlib çıxanmadım. Ondan sonra əmr gəldi ki, yəni qardaş şəhid olan döyüşdə iştirak eləməzlər. Yəni eləncə düşdülər, gəldim, dəfnə çatdım, dəfnin günün axşamı yenə qayıtdım döyüşə. Yine karşıda orada kəllə beyin travması almışdım ağır. Söyle eləncik. İndi hal-hazırda Şuşadadır. Hal-hazırda da Şuşadayım. Hal-hazırda Şuşada xanım xidmət göstərir. Mən özümdə zabit olmuşam. Mən Baxışov Mütaliyi Bimaşoğlu. Mən zabitəm. O müharibənin də, birinci Qarabağ müharibəsinin də qazisiyam bu müharibənin də. Bu ailə ilə biz çox yaxınıq. Bu uşaqlar, mən həmişə bu uşaqlarla fəxr eləmişəm. İstər Elnuru ilə, Rafiqi ilə, Tərlanı ilə. Bu ailə çox səmimi, övladları çox vətənpərvər, millətpərəst, torpağa bağlı, millətə bağlı, bayrağın sevən, zəhmətkeş, kasıb bir ailədə böyümüş uşaqlardır. Bunlarla həmişə mən yaxınlıq eləmişəm, həmişə fəxr eləmişəm, bir hərbiçi kimi. Döyüş başlayandan da bunlarla əlaqə saxlayırdım. Mənim kiçik oğlum hərbidədir, bunu həmin şəhidlə, şəhid balamızla çox dərin münasibətdəydim. Bir gün biz Qubat istiqamət, Cəbrayıl istiqamətində olanda mənim oğlum zəng vurub ağlayaraq dedi ki, ata, Elnur artıq şəhid olun. Vətən sağ olsun. Biz bütün şəhidlərin anasının, atasının qarşısında baş əyirik, anasının əllərindən öpürük. Deməli, Elnurun qardaşı yanımda əyləşən Rafiq, bütün bu Füzuli istiqamətində gedən rayonların uğrunda bütün gedən döyüşlərdə qəhrəmancasına iştirak eləyib. Daha ki, Şuşa və bugün Şuşada xidmət göstərir. Qardaşı Tərlan, Xocabənd, Füzuli, Hadrut istiqamətində gedən ağır döyüşlərdə böyük cəsarət göstərərək iştirak eləyib, hal-hazırda xidmətin Şuşada davam elətdirir. Şuşada davam elətdirir. Qəhrəman xanım, qəhrəman sonradan olmur, qəhrəman anadan doğulanda qəhrəman doğulur. Bu uşaqlar kasıb ailədə, çətinliklə doğulsalar da, böyüsələr də, bunlar qəhrəman övladdılar.
Mən Elnuru hətta bugün müharibə qəhrəmanı adlandırıram. Çünki onun bir zabit olaraq onun göstərdiyi sücayətlərin hamısından mənim xəbərim var. Onun komandirləri ilə onun haqqında mən şəhid olanda bir qohum kimi, bir qonşu kimi əlaqə saxladım. Onun komandiri vilayət, hərbi hissə komandiri vilayət elə bir hissinə mənlə danışdı ki, mən fəxr elədim ki, elə mənim qonşum olub, elə mənim bacım oğlu olub, elə mənim yaxınım olub. Yenə təkrar eləyirəm, vətən sağ olsun. Atası, anasının başı sağ olsun, vətənin başı sağ olsun. Allah Ali Baş komandarımıza dəyməsin. Yəni, bugün, üzr istəyirəm, ifadəmə görə bağışlayın, böyüklər, kişilər var burada. Bugün papaq qoymuşam. 30 ildən sonra bütün Azərbaycan kişiləri, Azərbaycan cavanları papağı başına qoymağa haqq elədi. Mən uduzmuş bir ordunun zabiti idim. Hər vaxt onun fəti ilə, kini ilə gəzirdim. Bir neçə il burada sapiyorun komandiri olmuşam. Ümumiyyətcə, bu ilə qədər, bu vaxta qədər döyüşdən danışılanda həmişə mən aralanıb gedirdim. Amma artıq qurur hissi ilə bu şəhid bağlarımızdan, bu qəhrəman döyüşçülərimizdən, müzəffər ordumuzdan, Ali Baş komandarımızdan, 44 günlük əməliyyatımızdan qururla danışmağa haqqımız var hər birimizin. Bizim bir kişi kimi, bir vətəndaş kimi danışmağa artıq haqqımız var ki, haqqımızı danışmağa. Artıq bizim analarımızın başı dikdir, axsaqqallarımızın dil uzundur, cavanlarımızın başı dikdir. Allah yenə deyirəm, o döyüş şəraitin bizə təşkil edib yaradan, bu qələbəni bizə bəxş eləyən Ali Baş komandanımıza dəyməz. Allah onu bizim xalqımıza çox görməsin. Çox sağ olsun, çox sağ olun siz də gəldiniz. Bu şəhid ailəsini yoxladınız. Bunlar çox abır insanlar. Çox yerə getmişsiniz, çox insanlar görmüşsünüz. Siz ilk görəndə bildiniz ki, onlar necə insanlardır. Allah onlara səbir versin. Allah onlara səbir versin. Nə bilim, vətən sağ olsun. Vətən sağ olsun. Bu çəkilişlə, sizin o verilişinizlə ana heç olmasa bir damcı da olsa təskinlik tapır. O bilirsən nədir? Qurur hissi yaşayır ki, onun oğlu vətən üçün canından keçib unudulmur. Amma qapını döyməyəndə, həqiqətən də insan başqa istər, başqa şey keçirir. Mən sizə təşəkkür edirəm ki, siz belə bir ailəni yad elədiniz. Elnur, o qəhrəman balamızı, şəhid balamızı bugün çəkdiniz, işıqlandırdınız, tarixə qovuşdurdunuz. Allah sizdən də razı olsun. Mən sizi də qələbə münasibəti ilə təbrik eləyirəm. Qələbə münasibətini bütün Azərbaycan xalqını, bütün ailəni və sizləri də təbrik eləyirəm. Çox sağ olun, təşəkkür edirik. Və mən, bəli, bu fərəh hissi ilə deyilən sözlərdən sonra, bəli, mən özüm də yenə də ata-anaya öz təşəkkürümə bildirirəm ki, Cəmiyyət bəy hər zaman ananın adı yadımdan, Sayalı xanım, hər zaman, o üzr istəyirəm, başınızı dik tutmalısınız ki, sizin belə övladlarınız var. Siz üç övladı böyüdüb, boya başa çatdırıb vətənə vermişsiniz, vətənə xidmət eləyirlər. Onlardan ikisi hal-hazırda vətən üçün çalışır, Şuşa şəhərində hal-hazırda vətən üçün çalışır və Elnurumuzsa bugünkü gündə vətən üçün, torpaqlarımız üçün canından keçib qanından tarix yazmışdır. Və mən istəyərdim ki, bizim şəhidimiz haqqında, burada Ağbirçək ana oturubdur, bir kəlmə şəhidimiz haqqında nə deyə bilərdiniz? Mən Sayalın anasıyam. Mən özüm bu dəqiqə İlham yanımda ola, bağrıma basıb onun üzündən öpərəm, baş əyərəm. O ki, gözəl işlər gördü. Şükür mənim də balaları üçü döyüşdə oldu. Biri yaralandı, biri də şahid oldu. Bu dəqiqə ikisi də oradadır. Anayıq da, indi deyirik bala üzünlə müqayət olduğunu. Amma sağ olsun baş komandamız. İlham Əliyevi, çox sağ olsun, çox var olsun. Onun əllərindən öpürəm, onun üzündən öpürəm. Bağrıma basıram. Elə gözəl gözəl, belə gözəl gözəl işlər. Çox sağ olun, çox var olun. Bu sağ olun.
Çox sağ olun, təşəkkür edirik. Allah sizə can sağlığı, ömür versin. Və mən istəyərdim ki, bizim Elnurumuzun yenə qardaşı Tərlan, yəni bu dediyimiz kimi hal-hazırda yenə vətənə qulluq edir. Buyurun siz biraz Elnur haqqında, sonra da öz haqqınızda danışın. Mən Zəhirov Tərlan Cəmiyyətoğlu, mən şəhid olmuş qardaşımla Zəhirov Elnurla fəxr edirəm. Ona görə fəxr edirəm ki, yəni bu müharibədə çox fəaliyyət göstərdi. O uşağın heç nədən qorxusu yox idi. Lazım gəlsəydi tankın da qabağına belə silahla çıxırdı. Buna Allah şahiddir, bir də yerə qalında bu yoldaşlar şahiddir. O öz yoldaşların, öz yoldaşlarına görə özün qurban verdi. Öz yoldaşlarına görə. Şəhidləri qoymadı neytralda qala. Öz yoldaşlarını çıxartdı, sonra özü qəhrəmancasına şəhid oldu. Həmən vaxtı mən özüm də döyüşdəydim. Mənə zəhvurda cavab verənmədim, çünki pis şeydəydim. Hər dəqiqə bizim ölüm müdür orada. Ancaq bir dənə məqsədimiz var ki, ancaq irəliləyək. Torpağımızı alandan sonra nəyə vətən sağ olsun. Qardaşımız şəhid oldu. Mən onu işləndə mən özüm döyüşdəydim. Mənə dedilər dəli oldum. Həm bu qədər dostum, yoldaşım bölümdə şəhid oldu. Mənə heç elə pis təsir eləmirdi. Amma mən qardaşım şəhidliyini işləndə çox pis təsir elədi. Mən özüm silahı əlimdə qaçdım ermənin qarşısına. Uşaqlar mən tutdu qoluna yenidə şahid. Dəlilik eləmə. Buna bir elə Cəmil mənim dostum, Allah şahid. Həmin vaxtı yanımdaydı. Məni yenidə aşağı səbirli ol. Belə eləmə, filan eləmə. Qisasın Allah. Min şükür. Biz birin verdik, onların yüzünü məhv elədik. Qardaşım özüm Rafiq Kəşfiyyatda olub, mən taktik qrupda olmuşam. Yəni mən desəm ki, 5 il öldümüşəm, yenə də azdır. Çox öldümüşük. Bugünkü dərə neynəmiyorlar, vətən sağ olsun. Mən qardaşım Elnurla fəxr edirəm. Bütün şəhidlərimizlə, hamısı qardaşımızdır, tək Elnur yox. Bütün şəhidlər hamısı qardaşımızdır. Heç vaxt mən seçməmişəm, arı seçkilik qoymamışam. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Çox sağ olun, təşəkkür edirəm. Bəli, nə gözəl bir söz. Bütün şəhidlərimizin hamısı Elnurdur. Bəli. Mən sizlərlə fəxr edirəm. Yenə də deyirəm, qürur sizi duyuram. Görün, nə gözəl sözlər. Yəni, bu qədər şəhid ailələrinin qapılarını döyürük. Bacı, qardaş, ata, ana, vətən sağ olsun deyir. Bəli, bizim oğullarımız vətən üçün doğulmuşdur. Vətəndə böyüyüb boya başa çatmış, erməni işğalçılarından torpaqlarımızı azad edərkən şəhid olmuşdur. Şəhadətin mübarək olsun, Elnurum. Mən istəyərəm ki, buyurun, siz də özünüzü təqdim edin. Mən Abbasov Məhəbbət Vəkiloğlu, Cəfərov Elnurun dayısıyam. Cəfərov Elnur sentyabrın 26 günü ilk günlərdən döyüşə qatıldılar. Üç qardaş, üçüdə bir qardaşım oğlu. Ağır gedən döyüşlərdə sentyabrın, oktyabrın 3-ü günü Elnur şəhid oldu. Qəhrəmancasına şəhid oldu. O çox ürəkli, cəsarətli. Elə bir uşaqdır, qorxmaz bir uşaqdır. Baxmayaraq ki, az yaşlı idi, amma qabaqda gedirdi. İlk gündən döyüşlərdə qabaqda gedirdi. O erməninin qabaqda getdiyinə görə erməninin o sniper gülləsinə tuş gəldi. Mən fəxr edirəm ki, bugünkü gündə mənim belə bacım uşaqları, qardaşım uşaqları vətən müharibəsində iştirak elədilər. Allah min şükür ki, torpaqlarımız azad oldu. Şəhidlərimizin yeri qalmadı. Bütün şəhidlərimiz hamısı mənim bacım oğlanları, qardaşım oğlanları. Allah hamısına rəhmət eləsin. Çox sağ olsun ki, Füzuli rayon icraat başçısı Ali müəllim. Füzuli rayonunda bütün olan şəhidlərin
hamısına qayğısına qalır. Hamısı Ali müəllimin diqqəti nəzarəti altındadır. Mən Ali müəllimə də çox təşəkkürümü bildirirəm. Çox sağ olun xanım, siz də gəlmisiniz. Bütün şahid ələlərinin hamısının qapısını döyürsünüz, hamısına təskinlik versiniz. Allah sizdən də razı olsun. Çox sağ olun. Mən yenə də deyirəm, mən bacım oğlanlarla qardaşıma fəxr edirəm. Bugünkü gündə də mənim bacım oğlanlar, qardaşım oldu. Hal-hazırda Şuşa şəhərində qulluq eləyirlər. Mən Ali Başkan komandamıza da minnətdarlığımı bildirirəm ki, belə bir ordunun rəhbəri elədi, bu ordumuzun şansı verdi. Ordumuz da bunun şansından istifadə elədi. Bütün düşməndə olan 30 illik torpağımızı düşməndən azad elədi. Çox sağ olsun Ali Başkomandanımız da biz bugünləri fəxrisiyle fəxr duyuruq ki, torpaqlarımız düşməndən azad oldu. Çox sağ olun xanım. Çox sağ olun. Təşəkkür edirik. Siz də özünüzü təqdim edin bir kəlmə. Əliyim Məhəmməd Əliyəloğlu. Mən fəxr edirəm ki, xalam oğlumla cəsurcəsinə döyüşüb, Füzuli istifadəndə şəhid olub. Fəxr edirəm onunla. Çox sağ olun. Təşəkkür edirik. Demək, mən bayaq oturanda burada eşitdik ki, bizim bir şəhidimizin də anası əyləşmişdir. Allah rəhmət eləsin, ruhu şad olsun cəmi şəhidlərimizin. Siz də istəyərdim ki, özünüzü təqdim eləyin və biraz şəhidimiz haqqında. Hər bir şəhid bizim üçün əzizdir. Hamısı bizim balamızdır, qardaşımızdır. İstəyərəm ki, özünüzü təqdim eləyib biraz danışasınız, buyurun. Mən Məmmədova Elnada, Elnur şəhidin qardaşı ilə bir bölükdə bu sentyabrın 27-sində olan bu müharibədə iştirak edən Bədəlov Elməddinin anasıyam. Mən fəxr edirəm ki, bizim bu oğlanla, yəni vətən uğrunda getdiyinə görə başımı üzə tuturam. Allah gəlməyə də bir söz tatlıyam. Allah rəhmət eləsin. Onlar ölməyiblər. Çünki onlar özlərinin vətən uğrunda mübariz olmaqlarına görə bəli, mən onlarla fəxr edirəm, Elnurla, Elməddinlə, belə olanlarla fəxr edirəm. Bəli, şəhid olublar. Onların arzuları idi elə bir ki, vətən uğrunda şəhid olmaq. Yəni, öz canlarından belə keçirdilər. Mənim oğlum Bədəlov Elməddin həmişə özün mübarizləndir, mübariz kimi oğlanların sayı çox olsun. Yəni ki, biz nəyik ki, vətən uğrunda getməyə həmişə hazırıq. Həmişə bu sözlərlə, həmişə vətəndən söhbət edirdi, yəni. Çox sağ olun, təşəkkür edirik. Bəli, onlar fəxr edirdilər ki, bizim mübariz kimi, oğullarımız mübariz kimi qardaşlarımız vardır. Allah cəmi şəhidlərə rəhmət eləsin, ruhları şad olsun. Siz də buyurun bir kəlmə. Allah Elnur balamıza rəhmət eləsin, torpağın nurla dolsun. Allah cavan prezidentimizi də saxlasın, belə qaziləri, onun şəhid olanları yada salır. Allah Elnur balamıza rəhmət eləsin. Çox sağ olun, təşəkkür edirik. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Bir kəlmə sizdə buyurun. Allah rəhmət eləsin. Mən də Elvirayam, qohumuq. Allah rəhmət eləsin. Məkan nurla dolsun. Mənim daim oğulda şəhid olub. Allah bütün şəhidlərə rəhmət eləsin. Amin. Çox sağ olun. Təşəkkür edirik. Buyurun siz. Mən Abbasov Röyal Vəzir oğlu, Cəfarov Elnurun bibisi oğluyam. Yəni, bu gedən döyüşlərdə Elnur çox cəsarətli iştirak eləyibdir. Onun yaşı az idi, 22 yaşı var. Amma... Biraz mən sizə köməklik. Bəli, qardaşım, çətindir, çox çətindir. Demək, danışmaq
22 yaşında bu qədər cəsur olmaq. 22 yaşı var, amma onun çox böyük ürəyi var. 22 yaşında bəli, bir canavar idi, bir aslan oğlu idi. Allah səbir versin. Bəli, 22 yaşında fəxr edirik biz qardaşımızla. Fəxr edirik ki, bizim belə igidlərimiz, belə qəhrəmanlarımız vardı. Fəxr edirik ki, qürur duyuruq ki, 22 yaşında bizim balalarımız, 20 yaşında balalarımız vətən uğrunda döyüşür, vuruşur, mənfur düşmanlardan torpaqlarımızı işğaldan azad edirlər. Allahdan hamımıza səbir dilərik. Siz də buyurun, bir çəkmə. Mən Cəfərov Elnurun bibisiyəm. Elnur vətən uğrunda, torpaq uğrunda şəhid oldu. Vətən sağ olsun. Bütün şəhid ailələrinə də Allah səbir versin. Vətən sağ olsun. Çox sağ olun. Təşəkkür edirik. Nə gözəl sözlər. Hər bir şəhid ailəsində eşidəndə ki, vətən sağ olsun. Bəli, vətənimiz sağ olsun. Dövlətimiz sağ olsun. Dövlətimizin başında olan Ali Baş Komandarımız sağ olsun. Allah ona can sağlığı, ömür versin. Bu xalqımızın üstündə eləsin hər zaman.